Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti uğurlu əməliyyat axtarış tədbiri nəticəsində narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan daha bir şəbəkənin üzvləri ifşa ediliblər. Baş İdarə əməkdaşlarının Ağcabədi rayon ərazisində keçirdikləri əməliyyat zamanı rayon sakinləri Sabir Məmmədov və Röyal Qaraşov narkotik vasitə olan heroini satmaq istəyən zaman saxlanılıblar. Onların üzərinə şəxs axtarışı aparılan zaman ümumilikdə yüksək psixotrop təsirə malik narkotik vasitə 1 kilogram 500 gram heroin aşkar edilərək götürülüb, hər iki şəxs narkotik vasitələrin alqı-satqısı ilə məşğul olduqlarını etiraf ediblər. Bakıdan qonaq gəlirdi, onu qarşılamışam. Yəni, gəlib orada yolda gözləmişəm. Aynı önü gətiriblər, bu veriblər ona. Ondan sonra polisə düzdür. Onlar yanına narkotik satmağa gəlmişdik. Gəldir, aynı görüşdük. Dedi, bizi 5-10 dəqiqə fırlaya bilərsin. Dedim, həqiqətən, ora yaxşı fırlayaram. Nə sonra rayona girdi, çıxdı, getdi, qardolaqa. Çək düşüb gedirdim, bırlayın, görüm, polislər gəldi. Faktla bağlı dəstə üzvləri barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq əməliyyat tədbirləri davam etdirilir.